65 kilodan 60 kiloya düşmüşəm uşaqlar. Əslində arıqlamaq üçün diyetaya başlamışdım. Bunu eləyim bu arada, işə yarayır arıqlamaq istəyənlər. Saat 6-dan 7-dən sonra yemək yemirdim. Üstəlik çörəyi kəsmişdim. 0 çörək, yəni qara lavaş yeyirdim ancaq. Başladım çəki atmağa. 2 kilo, 3 kilo çəki atdım o yöntəmlə. Bir ay tamam olmamış. Sonra bilmirəm diyet elədim deyə, ya çörəyi kəsdim deyə, ya axşamlar yemək yemədim, bilmirəm nə oldusa. Bir dəfəli yeyə bilmədim. Yəni bir anlıq özümü vəziyyətində tapdım. Ümumiyyətcə heç nə yeyə bilmirəm şu an. Çox mu abartdım bilmirəm. Əslində o qədər də ciddi bir diyet rejimində deyildim. Prosta axşam 6-dan 7-dən sonra yemək yemirdim. İndi vəbşə heç nə yeyə bilmirəm. İştahım kəsilib deyəsəm mədəm balacalaşdı, ona görə oldu. Yeməkdən soydum bildiyiniz xörək.